Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vel akibetu littakva vel yakin. Vessalatu vesselamu ala eşrafil enbiyai vel mursalin. Habibina habibi ilahil alemin. Ebil Qasimi Muhammed. Allahümme salli ala Muhammed ve ala Muhammed. Ve ala alihi tayyibin tahirin ma'sumin. وَلَعْنَةُ اللّٰهِ عَلَىٰ اَعْضَائِهِمْ اَجْمَعِينَ مِنَ الْاَنِ اِلٰى قِيَوْمِ يَوْمِ الدِّينَ رَبِّ اشْرَحْ لِي صَدْرِي وَيَسِّرْ لِي اَمْرِي وَاحْلُلْ عُقْدَةً مِنْ لِسَانِي وَيَفْقَهُ قَوْلِي. Evvela değerli izleyicileri salamlayıram. Karşıdan gelen mübarek Ramazan ayının bayramı, fitr bayramı münasibetiyle cəmi müsəlmanları, o cümlədən əziz mümin ve müminələri təbrik ərz edirik. Mübarək Ramazan ayının axırında Hazreti Peygamberin gözəl bir duası var. İstədim bu duanı siz əzizlərin xidmətinə çatdıraq. Hazreti Peygamber İslam mübarek Ramazan ayının axır gecəsində bu cürünə dua eləyirdi. Buyururdu ki, Allahümme la tec'alhu axiral əhd min siyamina iyyahu fa in cealtahu fec'alni merhumen ve la tec'alni mahrumen. Hazreti Peygamber buyururdu ki, Allahümme la tec'alhu axiral əhd min siyamina. İlahi, ey mənim Rabbim, əgər bu Ramazan bizim üçün axır Ramazan olarsa, bu Ramazanı bizə axır Ramazan qərar vermə. Əgər bu Ramazan mənim üçün axır Ramazan olarsa, sən məni öz rəhmətindən, öz məğfirətindən kənarda qoyma cinən. Çox gözəl bir duadır. Möminlər də bu duanı bu gecələrdə etsinlər. Allahdan istəyək ki, Allah Taala bizə bu mübarək Ramazan ayını, axır Ramazan qərar verməsin. Əgər ömrümüz yetişməzsə gələn il Ramazan ayına ömrümüz çatmazsa, onda Allah bizi öz rəhmət və məğfirətində qərar versin inşallah. Əzizlərimiz bir neçə şəri məsələ ünvanlayıblar ki, ona o hökmlərə cavab vermək üçün inşallah suallara inşallah cavab verək. Fitrə zəkatla bağlı olaraq, fitr bayramıyla bağlı olaraq. Birinci sual bundan ibarətdir ki, buyurublar, fitrəni kənara qoymağın və onun ödəməyin vaxtı nə zamandır? Nə zaman fitrə zəkat bizə vacib olur. Fitrə zəkatın vacib olması Şəvval ayının, yəni hilalının görünməsindən ta Şəvval ayının əvvəl günün günorta azanınacan bizim vaxtımız var. Hər kəs Şəvval ayının hilalını gördükdə eləyə bilər ki, öz fitrə zəkatını ayırsın, qoysun kənara. Əgər bayram namazı qılarsa, bayram namazı qıldığı təqdirdə namazdan öncə ehtiyat vacib budur ki, fitrə zəkatı ödəsin. Əgər bayram namazı qılmasa, zöhr azanınacan eləyə bilər, fitrə zəkatı versin. İkinci sual bundan ibarətdir ki, buyurublar, əgər mükəlləf fitrəni kənara qoyarsa, onu istifadə edib ondan sonra yerinə başqa bir miqdar pulu qoya bilərmi? Xeyr, buna icazə yoxdur. Hər kəs ki, fitrə zəkatını ayırdı, qoydu kənara, o fitrə zəkatı ödəməlidir, fəqirə verməlidir. Onu istifadə edib ondan sonra yerinə başqa pul qoya bilməz. Üçüncü sualımız bundan ibarətdir ki, fitrəni Ramazan ayından qabaq
fəqirə vermək olarmı? Məsələn, Şəvval ayının hilalı görünməyib, bundan qabaq fitrə zəkatı çıxır, verir fəqirə. Buna yəni icazə varmı? Bunu alimlərimiz buyurur ki, fitrə zəkatı bir şərtlə verə bilər o cürünə ki, fəqirə borc olaraq, fəqirə borc olaraq fitrə zəkatı versin, fitrə günü ki yetişər, yəni Şəvval ayının hilalı ki göründü, o zaman eləyə bilər ki, həmən borcu fitrə niyyətindən həmən fəqirə verilibdir. Yəni, ona fitrə niyyətindən qəbul eləsin. Yəni, əvvəlcədən vermək olar. Bir şərtlə ki, borc niyyətindən. Şəvval ayının hilalı göründükdən sonra isə o borcu fitrə niyyətinə çevirə bilər. Dördüncü sual bundan ibarətdir ki, fitrə zəkatın başqa şəhərə göndərilməyinə icazə varmı? Yəni, bir şəxs misal üçün Rusiyada yaşayır, başqa xarici ölkədə yaşayır, öz fitrə zəkatını öz məmləkətinə göndərir, oradakı fəqir füqaralar üçün göndərə bilərmi? Bunun da cavabı belədir ki, əgər mükəlləf yaşadığı şəhərdə müstəhəq, yəni o şəxs, fəqir şəxslər varsa, orada ödəməyi daha məsləhətə uyğundur. Əgər müstəhəq orada fəqir şəxslər yoxdursa, eləyə bilər öz şəhərinə, öz ölkəsinə göndərib, orada fəqir füqaraya çatdırılmağına icazə var. Beşinci sual bu cürünə ünvanlayıblar ki, əgər başqa bir ölkədə müstəhəq və daha ehtiyaclı fərdlər olarsa, yəni bir ölkədir ki, fəqir yaşayır, müsəlman ölkəsidir ki, fəqir yaşayır, daha çox ehtiyacları var. Həmən ölkəyə insan eləyə bilərmi öz fitrə zəkatını göndərsin və bunu eləyə bilərmi bayram günündən bir neçə gün öncə bu fitrə zəkatı göndərə bilərmi? Bu cürünə suallar ünvanlanıbdır. Bunun cavabı bundan ibarətdir ki, əgər sən istəyəsən ki, fitrə zəkatını daha fəqir bir ölkəyə, fəqir şəxslərə, başqa yerdə yaşayan fəqir şəxslərə göndərmək istəyərsənsə və Ramazan ayından qaba, buna bu cür icazə verilir ki, sən bir nəfəri vəkil tuta bilərsən, özün üçün vəkil tuta bilərsən və o şəxs o pulu sizin adınızdan fitr bayramı, Şəvval ayının hilalı görünəndən sonra, daxil olandan sonra eləyə bilər həmən fitrə zəkatı sizin adınızdan fəqir insanlara çatdıra bilər. Altıncı sual fitrə zəkatla bağlı bu cür buyurublar ki, fitrə zəkatın verməyi unutmuşam, bunun hökmü nədir? Əgər fitrə zəkat verməyi unutmuşsansa, bu sənin boynundan bu hökm götürülmür, nə əda, nə qəza niyyətindən. Hər zaman ki, yadına düşdü, fitrə zəkatını ödəməlisən. Yedinci sual buyurublar ki, fitrə zəkatı dindar olmayan ailəyə vermək olarmı? Dindar olmağı şərt deyil, amma məsələ buradadır ki, əgər bir şəxs ki, o böyük günahlara mürtəkib olmuş şəxslərdir və böyük günahlar açıq-aşkar edirlər, yaxşı olar ki, ehtiyat vacib budur ki, o cür şəxslərə verilməsin. Ancaq dindar olmayan fəqir ailədir, böyük günahlardan da uzaqdır və bilirsən ki, verdiyin pulu haram yolda istifadə eləməyəcəkdir, bu halda eləyə bilərsən ki, o ailəyə kömək göstərə bilərsən, fitrə zəkatı verə bilərsən. Bir sual ünvanlanıb ki, biz fəqirlərə və yetimlərə yardım edən xeyriyyə bir müəssisəmiz var və yaxud da məscidin daxilində adətən görünür, məscid daxilində
fitre zekat cam olur. Ondan sonra bunu fakirler arasında, kasıb insanlar arasında bölüştürülür və təqdim olunur. Buyururlar ki, bizim yani elimize yetişen pul, çatan pulu, məbləği toplayıp fakirler arasında beraber şekilde bölüştürə bilərik mi? Ehtiyat vacibə görə burada yani şəri sa deyilən bir vahid ölçüsü var ki, yani o 3 kilogram müəyyən olunmuş qidalar ki var, buğdadır, qarğıdalıdır, kişmişdir, xurmadır, düyüdür, undur. Bunlardan yani o fəqirə təyin olunmuş miqdardan az verilməsin. Və cəm olsa və o cəmda da bir çox fitrə zəkatlar olsa, bu bir illik bir fəqir ailənin bir illik miqdarında yani ödəyə bilərik. Bir illik onun məişətinin ödənməsi halında, yəni verə bilər bu halda, yəni o pulu miqdarı çox olsa belə, bir illikdən gərək elə eləyək ki, bir illik gəlirdən artıq olmasın. Onu bir illik həddində ödəyə bilərik. Məsələn, eləyə bilərik ki, şəri baxımından 20 sada, yəni 20 sada misal 60 kilogram nəyəsə ödəyək, bu mümkündür. Amma bu elə eləməli üçün bir illik həddi aşmamaq şərtindən inşallah. Başqa bir sual verilib ki, fitrəni fəqir seyidlərə vermək olarmı? Seyid olmayan şəxslər seyidlərə fitrə zəkat verə bilməz. Ancaq bu cür icazəlidir ki, fəqir seyidə verə bilər öz fitrə zəkatını. 10-cu sual bundan ibarətdir ki, sual olunur, mənim həyat yoldaşım seyidədir. Onun fitrəsinin mənim öhdəmdə olduğuna görə və mən də həmən xanımma aid olan seyidə olduğuna görə, xanımma aid olan məbləği seyidlərə verə bilərəmmi? Burada çünki fitrə verən şəxs özü seyid olmadığına görə və xanımı onun çörək yeyəni olduğuna görə, fitrə zəkatı seyid olmayan şəxs çıxdığına görə bu halda o seyidə verə bilməz. Yəni bu icazəsi yoxdur. Ona görə də qeyri-seyid seyidə fitrə zəkat verə bilməz. Başqa bir sual ünvanlanıb ki, sual başa düşə bilmədim. İnşallah bu sualın cavabını istəsələr şəxsi zəhvurallar cavab verər. Biraz başa düşənmədim sualı. Allahdan istəyək ki, bu mübarək Ramazan ayının son günləri də, əgər bu anlarda bağışlanmamışıqsa, bizləri bağışlananların sırasında qərar versin inşallah. Allahdan istəyək ki, bu mübarək Ramazan ayının son günlərini yaşayırıq. Ramazan ayını bizə axır Ramazan qərar verməsin inşallah. Allahdan istəyək ki, gözümüzün nuru olan Həzrəti Məhdi əleyhissalamın zuhurunu təcil eləsin inşallah. Qarşıdan gələn bayramınız bir daha mübarək olsun. Təbrik ərz eləyirik. Allah razı olsun.